Bugün gün ərzində G1, yəni nisbətən zəif səviyyəli geomaqnit qasırğası gözlənilir. Doğru Xəbər Azərbaycan kanalı bildirir ki, bu barədə Nəsrəddin Tusi adına Şamaxı Astrofizika Rəsədxanası az öncə məlumat açıqlayıb. Məlumatda bildirilib ki, 18 və 19 dekabr tarixlərində maqnit qasırğasının təsirinin davam edəcəyi ehtimalı var. Dekabrın 22-sində geomaqnit sahəsinin yenidən aktivləşəcəyi bildirilib. Qeyd olunub ki, əlavə olaraq Tac dəliyindən çıxan yüksək sürətli zərrəciklər selinin də təsiri gözlənilir. Odur ki, maqnit qasırğası olan günlərdə ürək qandamar, şəkər və təzyiq xəstəliklərindən, eləcə də baş ağrılarından əziyyət çəkənlər mümkün qədər səhətlərinə diqqət edərək açıq havada qalmasınlar.